Güya bilmirsən, ha? Həbsxanada adam necə olar? Özündən danışa. Bir dəyə gözlə. Heç. Çıxan kimi birinci evə dəydim. Hər şey qaydasındaydı. Qonşuları gördüm. Elə dəyişiblər ki. Yaxşı mənada. Bizim uşaqlarla görüşdüm. Məhlənin yeri başqadır da. Hə, az qala yadımdan çıxmışdı. Uşaqlar səhər də salam göndərdilər. Bir müddət iş axtardım, maşallah iş var. Sən çıx, işdən çox iş var. Mən bilirsən, dəyişdiyən adam deyiləm. Amma şükürlər olsun, iş tapmışam. Qütəri eləyirəm. Əlim quru, ayağım quru. İşləyirəm özüm üçün yavaş-yavaş. Əladır hər şey. Narahat olmaya, sən gələn ki... Sən buraya işləməyə gəlmişsən, yoxsa telefondan danışma. Bununla adam olacaq, sənsən. Səni buraya götürdük ki, adam olasən, işləyəsən. Sən nə oyun çıxarsan burada? Hamı işləyir, sən niyə işləmirsən? Ayın axırı gələcəksən, mənə pul verin. Haradan verə? İşlə pul aldı, ha? Qardaş, mən qayıdıram. Buralar mənlik deyil. Statistikaya görə, həbsxanaya yenidən geri qayıdan şəxslərin əksəriyyəti sosial adaptasiya müddətini uğursuz şəkildə başa vuranlardır. Əslində, hüquqlarını bilmədiyinə görə azadlıqdan məhrum olur insan. Onlar cəzalarını çəkib, sizin onlara cəza verməyə haqqınız yoxdur.